Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün həyat yoldaşı tərəfindən qətlə yetirilən müğənni Yaqut Həşimovanın qayını danışıb. Oxu24.com haber verir ki, günə son proqramına açıqlama verən şəxs qardaşının heç vaxt narkotik maddədən istifadə etmədiyini etiraf edib. Mümkün deyil, o insan nəinki narkotik, heç sigaret belə çəkmirdi. Əvvəllər qardaşımla münasibətləri yaxşı idi, qardaşım biraz qısqanc idi. Deyirdi, o şənliyə getmə, bu toya getmə, o da sözünə baxmırdı. Getsinlər, onlar öz səhvlərini fikirləşsinlər. Qardaşımın öz qazancı olub, istəyirsiniz dost tanışından soruşun. Qarşı tərəf səhvlərini başa düşmədi. Hatırladık ki, ötən gün Yaqut Həşimovanı həyat yoldaşı Anar Həşimov qətlə yetirib. Hadisə qısqanclıq zəminində törədilib. Anar Həşimov daha sonra polisə gedərək könüllü təslim olub. Yaqut Həşimova Azərstar yarışmasının iştirakçısı olub və şou biznesdə Yaqut Nərman kimi tanınır.